Dəvətdə, dəvətdə. Sələflərdən hər hansı birinin sözü fərdi olaraq şər'i dəlillərdən sayılmır. Dəvətdə bunu bilməmiz lazımdır. Çünki mən bugünkü gündə fikir verirəm bir çox dəvət eləyən qardaşlara həmin bu qaydanı, bu qaydanın üstündən tapdalayıb gedir. Yəni belə deyək, hər hansı bir sələfin sözünü şər'i bir dəlil kimi istifadə eləyir. Yəni gətirir sanki kitab olsun nədən dəlil gətirir. Deməli, bu cür dəvətdə bu metodla getmək xatadır, qardaşlar. Sələfin hər hansı bir fərdi şəkildə bir sələfin sözü şər'i dəlillərdən deyil. Şər'i dəlil kim gətirmək olmaz. Bu, önəmli qaydalardan biridir. Və bu barədə qardaşlar, Şeyxülislam İbn Teymiyə rəhməhullah deyir, فَمَنِ اتَّبَعَ السَّابِقِينَ الْاَوَّلِينَ كَانَ مِنْهُمْ Kim dəvətində sahabələrin və onlardan sonra gələn tabiinlərin yolu ilə gedərsə, o onlardandır. وَهُمْ خَيْرُ النَّاسِ بَعْدَ الْاَنْبِيَا Sahabələr peyğəmbərlərdən sonra ən xeyirli insanlardır. فَاِنَّ اُمَّةَ مُحَمَّدٍ صَلَّى اللّٰهُ عَلَيْهُ وَسَلَّمْ خَيْرَ اُمَّةٍ اُخْرِجَتْ لِلنَّاسِ Ve Peygamber sallallahu aleyhi ve sellem'in ümmeti, ümmetler arasında çıkardılmış en hayırlı ümmetti. وَاُولَٰئِكِ خَيْرُ اُمَّةِ مُحَمَّدٍ صَلَّى اللّٰهُ عَلَيْهُ Ve Peygamber sallallahu aleyhi ve sellem ümmetinin içinden en hayırlısı Peygamber sallallahu aleyhi ve sellem sahabeleridir. وَلِهَذَا مَعْرِفَةُ أَقْوَالِهِمْ فِي الْعِلْمِ وَالدِّينِ وَأَعْمَالِهِمْ خَيْرٌ وَأَنْفَعُ مِنْ مَعْرِفَةِ أَقْوَالِ الْمُتَأَخِّرِينَ وَأَعْمَالِهِمْ Deyil, ona görə də hər hansı bir məsələdə sahabələrin bütövlük şəkildə rəylərini bilməmiz, yəni elmi və əməli məsələlərdə bütövlük şəkildə hər hansı bir elmi və əməli məsələdə sahabələrin rəylərini bilməmiz daha xeyirlidir onlardan sonra gələnlərin rəylərini bilməmizdən. Və zəlikə icma'uhum la yakunu illa ma'suman. Çünki sahabələrin icmağı ma'sumdur. Sahabələrin icması, icmasında xata olması mümkün deyil. Və izə tənəzəu, hətta sahabələr bir şeydə ixtilaf etsələr belə, fəl haqqu la yaxrucu anhum. Haqq onlardan birindən qırağa çıxmır. Yəni ixtilaf etsələr də belə, onların hansındasa o haqq yerləşmişdir. Fəyumkinu talabul haqq fi bəzi əqvalihim. Ona görə də haqqı onların bəzilərinin sözlərində tapmaq, güdmək mümkündür. Bu, Şeyxülislam İbn Teymiyyənin dediyi bu sözlərin hamısı bu qaydanın altında gəlir, qardaşlar. Bu qayda üçün gözəl şərtdir bu. Yəni, belə deyim ki, əsl odur ki, bir insan dəvətdə kitab-ı sünnədən dəlil tapmadısa, icmaya baxmalıdır. Deməli, ilk öncə sahabələrin icmasına baxmalıdır ki, bu məsələdə sahabələr icma eləyib yoxsa yox. Əgər sahabələr həmin məsələdə icma deyil də ixtilaf eləyibsə, sahabələrin sözlərini baxıb, onların əksər dediklərinin rəyini götürmək bu doğruya daha yaxındır. Yəni, onlardan haqq qırağa çıxması mümkün deyil. Amma onlar olmayandan sonra və yaxud da hər hansının birinin sözünü kitab-ı sünnə kimi dəlil olaraq gətirib bu məsələyə şamil eləyərsə və onun o şəkildə olmağını vacib görərsə, burada xatadır. Çünki fərdi şəkildə heç bir alimin, sələfi aliminin fərdi şəkildə rəyi şəriət naslarından və yaxud da şəriət dəlillərindən hesab etmək olmaz. Ona görə usulda belə bir qayda var ki, alimlərin rəylərinə sökənilir. Alimlərin rəyləri dəlil gətirilmir. Yəni, bir insan dəlil gətirdikdən sonra kitabı sünnədən onun izahatını, onun elə bir ki, sözünü qüvvələndirməsi alimlərin sözü ilə bu belə bu şəkildə istifadə olunur. Amma dəlil olaraq halal və haramdır deyə alimlərin fərdi şəkildə rəyləri dəlil gətirilmir. Və bu qayda başa düşülsə, ümumiyyətlə, qardaşlar, dəvətdə bu çox fayda verəcək qardaşlara dəvətdə. Çünki bəzilər var, görürəm dəvətdə, bir alimin sözünü bildirsə qutardı. Ancaq sanki kitab-ı sünnədən dəlil tapıb, bu belə dedi, illa da belədir. Kim ona oraya müxalif çıxsa, ona bidətçi damğasını vurmaqdan da çəkinmir. Bu cahillikdən irəli gəlir qardaşlar. Əslində, sələfin mənhəcini, əqidəsini bilməmətin irəli gəlir. Çünki hər şeydə qayda qanun var. Şəriətin heç bir məsələsi kiminsə ictihadına rəyinə buraxılmayıb, əlhamdülillah, fərdi şəkildə. Ona görə də hər şeydə qayda qanun var.
Adicə namazın öz şartları var, orucun öz şartları var, zəkatın öz şartları var, dəvətin özünün qayda qanunları var. Dinimizdə hər şeyin qayda qanunu var. Lakin lazım olan nədir? İslam əhlinə bunları axtarıb, bunları tapmaq. Və bu da dəvətdə eyni zamanda xələl sayılır ki, yəni bir adamın rəyini götürəsən bir məsələdə, rəyini, bir adamın rəyini, sələflərdən olan bir alimin rəyini götürəsən, ona müxalif olan hər kəsi bidətçi kimi görəsən. Bu xatadır qardaşlar. Əhl-i sünnə və cəmaənin mənhecində belə bir şey yoxdur. Çünki onların o keçən dəstədə dedik ki, belə məsələlər adətən rəy məsələsi ortaya gəldisə, ümumi alimlərin rəyindən götürülür, çoxluqdan götürülür, fərdi şəkildə kiminsə sözünə halal haram elmi qurulmur.